Yaxşı, təzədən başlayaq. Belə gedib başlayırıq, belə gəlib başlayırıq. Yaxşı, deməli əvəzlik. Bax, nə dedik? Deməli deyirik ki, baxın, digər nitqisələrindən bir fərqi var əvəzliyin. Özünün ümumi qrammatik mənası yoxdur. Bax, məsələn, isimlərdə deyirik ümumi qrammatik mənasına görə ad bildirən. Düzmü? Sifətlərdə deyirik ümumi qrammatik mənasına görə əlamət bildirən. Feillərdə deyirik ümumi qrammatik mənasına görə hərəkət bildirən. Amma əvəzliklərdə bunu deyə bilmirik. Çünki əvəzliyin özünün ümumi qrammatik mənası yoxdur. Əvəzlik adı var, bax. Adında var. Əvəz eləyir. Yəni, nəyi əvəz eləsə, onun qrammatik xüsusiyyətlərini daşıyır üzərinə götürür. Bir növ öz işini görmür də, başqasının işini görür. Onu əvəz eləyir, onun yerində işlənir, onun sualına cavab verir, onun daşıdığı sintaktik vəzifəni daşıyır və beləliklə də digər nitqisələrindən bax bu xüsusiyyətinə görə fərqlənir. Əvəzlikləri, deməli, məna, birinci, quruluşca növündən danışmıram, quruluşca növündən məna növlərinin içərisində deyərik. Bax, məna növləri hansılardır? Deməli, şəxs əvəzlikləri, sonra qeyri-müəyyən əvəzliklər, sonra təyin əvəzliklər, sual əvəzlikləri, işarə əvəzlikləri. Deməli, əvəzliyin 5 dənə məna növü var. Baxaq görə indi bir-bir hamısına baxaq görə nədir bunlar. Şəxs əvəzləri hansılardır? Biz indiyə qədər isimlərdə falan mənsubiyyətdə də çox o şəxs əvəzlərinə müraciət eləmiş. Deməli, şəxs əvəzləri şəxslərin təkinə cəminə uyğun olaraq, deməli, hansılardır? Mən, sən, o, biz, siz, onlar. Yəni, 6 dənə sözdür. Cəmi 6 dənə əvəzlikdir, şəxs əvəzlik. Və bunlar indi hansı nitqisəsini əvəz edir? Baxaq görə, hansı nitqisəsinin xüsusiyyətlərini daşımış olur? Sual veririk. Məsələn, mən, kim, düzdür? Sən, kim, o, kim və yaxud da nə? Yəni, nəticədə hansı nitqisəsinin sualına cavab vermiş olur? İsmin. İsmin sualına cavab verirsə, deməli, isim əvəz edilən nitqisə, əvəzlikdir bunlar. Bax, ümumiyyətlə, əvəzliyin məna növlərinə diqqət yetirsək, əsas şəxs əvəzləri isim ən çox əvəz edir. Təyin əvəzlər ən çox sifət əvəz edir. İşarə əvəzlər ən çox sifəti, zərfi əvəz edir. Yəni, bu cür qruplaşdırılır. Hansının nitqisəsini əvəz edə bilər, hansının nitqisəsini əvəz edə bilməz. Baxın, elə başdan yazıram, bütün əsas nitqisələrini əvəz edir. Bəzən bunu testlərdə görəsiniz, bütün nitqisələrini əvəz edir. Bütün nitqisələrini səhvdir. Çünki köməkçiləri əvəz edə bilməz. Əvəzlik bütün əsas nitqisələrini əvəz edir ümumi olaraq. Amma indi şəxs əvəzindən danışsaq. Şəxs əvəzliyi nəyə əvəz eləmiş olur? İsim. İsmin ümumiyyətlə hansı xüsusiyyətlərini daşıyır? Bax, məsələn, götürək, tutaq ki, mən sözünü, sən sözünü. Sualını verdik, bu heç. İsmin sualına cavab verdi, bu başqa. Hallana bilir. Sonra, cəmlənə bilir. Cəmlənir mi hamısı? Hansılar cəmlənməz? Mənlər, sənlər deyə bilərik. Yox, deməli, mən, sən cəmlənmir, qalanlar. Olsa onlar cəmlədir, digərləri də cəmlənə bilər. Sonra, başqa hansı xüsusiyyətləri var? Yox, ismin daşıdığı xüsusiyyətlər. İndi quruluşca o təkcə isim xüsusiyyətdir. O əsas nitqisələrin hamısıdır. Deməli, cümlədə nə olur? Mübtədə tamamlıq olur. Sonra başqa, başqanın xüsusiyyətlərini daşıya bilər. Xəbər olur. Xəbər, o heç də mübtədə tamamlıq, xəbər olmaq bu əsas. Deməli, başqa, bax, məsələn, bunlar daşıdığı xüsusiyyətləri deyək, deyək, əsas daşıdığı xüsusiyyətlər, çox şeylər saymaq olar. Amma daşımadığı xüsusiyyətlər hansı ola bilər? Bax, məsələn, ən vacib xüsusiyyəti və tez-tez qarşınıza çıxacaq bir şey, testlərdə də tez-tez deyirik, mənsubiyyətə görə dəyişmir. Görə dəyişmir. Bax, bizi nə çaşdırır? Mənim, bizim sözlərindəki im. Deyirik ki, mənim, bizim. Bax, buradakı mən sözün kökü im. İm mənsubiyyət deyil. Həmişə bunu bilin, bu haldır. İsmin yəlkanı şəkildisi. Sadəcə
inin əvəzinə im işlənir. Yəni orada şəxs əvəzində mənsubiyyət olmur. Biz sözündə də eyni. Yəni im mənsubiyyət şəklisi. Əsas deməli mənsubiyyətə görə dəyişmir. Sonra qeyri-müəyyən hallarda olmur. Olmur. Bir də əsasən hara sualına cavab vermir. Hara sualına bəli, əsasən. Əsasən nə deməkdir? Bax, məsələn. Deyə bilərik, burada bu gördüyümüz əvəzlərə hara sualını verə bilərikmi? Mən, sən, o, biz, siz, onlar. Amma məqam var. Məsələn, yönlük, yerlik, çıxışlı hallarda işlənəndə, məsələn, bizə gəl, bizdə filan şey var, harada, evimiz mənasında düşünəndə, bizdə deyəndə bizim özümüzdə yoxdur, o mənada düşünəndə deyir kimdə. Amma cümlə daxilində ola bilər ki, o söz harada sualına cavab versin. Məsələn, belə bir cümlə yazım. Bizdə qonaqlar var. İndi mən bunu kimdə deyə bilərəm? Kimdə? Çünki bu bizdə anlayışı burada sırf evimiz mənasındadır. Evimizdə. Ona görə belə məqamda deyirik harada. Hara. Hara sualına cavab vermiş olur. Ona görə yazmışam bura ki, hara sualına cavab vermir əsasən. Yəni, şifayədə dedim, bura başqa cür yazdım. Bu belə. Şəxs əvəzləri quruluşuna baxsaq. Səbunə, quruluşda neçə cür olur? Üç cür, ay sağ ol. Hansılardır? Düzətmələr hansılardır şəxs əvəzlərinin? Bax, dərsə qulaq asmayan da elə olur. Qulağın düzətməsi var bunun. Nədən düzəlir? Quruluşca yalnız sadə olur. Nə? Düzətməsi olmaz, nə mürəkkəb. Ancaq sadə. Baxın da, 6 dənə əvəzlikdir. Bunun düzətməsi, şəkilçi var mı tərkibində? Bir dənəsində şəkilçi var, lar şəkilçi. Sonra söz düzətmir. Deməli, quruluşca yalnız sadə olur. Sonra keçək digər əvəzliklərə. Baxaq, qeyri-müəyyən əvəzlər hansılardır? Bir neçə nümunə deyək. Hamı, hərə, kimi, biri, filan kəs, kimsə, bir də bəzini yazın hələ ki. Bəzini. Çox da əslində, sahib hamısını yazmayaq. Baxaq. Qeyri-müəyyən əvəzlər adında var. Qeyri-müəyyənlik bilir. Yəni, burada cümlədə işlənəndə deyirik hamı gəldi. Bilirik dəqiq kimdir o hamı. Ona görə deyirik qeyri-müəyyən əvəzlik. Məsələn, deyirik kimsə qapını döydü. Bayaqki kimi. Kimsə sözünü orada bilirik dəqiq kimdir. Deməli, ona görə deyirik qeyri-müəyyənlik var. Burada artıq konkret müəyyən bir şey olmadığına görə qeyri-müəyyən əvəzlər deyirik. Və qeyri-müəyyən əvəzlər, əvəzlərin içərisində yeganə əvəzlik növdür ki, quruluşca üç cür ola bilər. Sadəsi də var, düzətməsi də var, mürəkkəbi də var. Sadəcə düzətmələri bir çoxunun şərti olaraq düzətmə götürülür. Yəni, orada konkret leksik şəkilçini bəlkə də axtarsaq tapa bilmərik. Məsələn, hamı sözünü tutaq ki, necə götürəcəyik quruluşca? Sadə. Hərə sözünü düzətmə. Sonra, kimi? Əslində, burada kimi sözündə, təhkimdə leksik şəkilçi yoxdur, amma şərti olaraq düzətmə götürülür. Şərti olaraq. Sadəcə, kimi mənsubiyyət kimi də düşünə bilərik, hal kimi də düşünə bilərik. Sonra, mürəkkəbi hansıdır? Əsl mürəkkəbi filan kəsdir, bircə dənə sözdür, bitki yazılan. Amma hər kəs, heç kim, ayrı yazanlar var da, ayrı yazanlara nə deyirik? Digər nitqələrində olduğu üçün burada da deyirik tərkibi. Tərkibi mürəkkəb, mürəkkəb deyə bilərik də, fərq eləmir. Yəni, quruluşca üçün olur. Baxaq, qeyri-müəyyən əvəzlərin əsas işi nəyə əvəz eləməkdir? Sizə nəyə əvəz eləməkdir? Sual verin, görüm. Tamamlıq nədir? Tamamlıq cümlə yüzüdür. İsimləri, bəli. Deməli, əsas əvəz elədiyin nitqisəsi isimdir. İsmi sualına cavab verir. Hamı, kim, hərə, kim. İçində bircə dənə. Bax, bu əvəzlikdir ki, bəzi əvəzlik. Bu, sifət əvəz edir. Məsələn, cümlədə işlədirik ki, bəzi adamlar gəlmədilər. Deyirik, hansı adamlar? Bəzi. Düzdür. Görür, sifətin sualına cavab verir, cümlədə sifət əvəz edir. Amma isimləşə bilir.
mənsubiyyət qəbul edə bilir. Bax, məsələn, işlədirik ki, bəziləri bunu bilmir. Bəziləri şəxs əvəzinin qururca təkcə sadə olduğunu bilmir. Deməli, bax, belə olanda nə sual verilir? Kim? Bəzilər, düzdür. İsimləşir, mənsubiyyət qəbul edir, cəm qəbul edir. Bundan sonra hallana bilər. Bəziləri, bəzilərinin, bəzilərinə, bəzilərini, bəzilərində, bəzilərində. Yəni, əsas məsələ, mənsubiyyəti qəbul etdikdən sonra hallanıb müxtəlif hallara düşə bilər. Amma ilkin formada, əsas başlanğıc formada nəyə əvəz edir? Sifəti. Sizin fikriniz burada deyil, yoxsa? Bayaq gələnin pulunu hesablayırsınız. Hə, neysə. Deməli, qeyr-müəyyən əvəzlərdən, bax, məsələn, əlavə bir iki şey deyim sizə. Testlərdə qarşınıza çıxacaq, bax, bu söz. Deməli, bu sözə baxın. Qoyun, bura gətirək. Deməli, bu söz istənilən halda, kitabınızda da düzəliş eləyəsiniz. İstənilən halda əvəzlikdir. Bəzi yerlərdə yazıb ki, kitablarda, birinci hecə düşəndə isimdir, ikinci hecə düşəndə əvəzlik. Elə yazıb, təhsil edir. Birinci hecə düşəndə əvəzlik, ikinci hecə düşəndə də biləm isim. Bu, hamısı boş şeydir. Yəni, o düzgün məlumat deyil. Yəni, onu yanlış bilir. İki halda da əvəzlikdir. Biri sadəcə sinonimlərinə baxın. Biri heç kim mənasında işlənə bilər. Heç kim. Bir də nə mənasında? Biri mənasında işlənə bilər. Heç kim mənasında işlənəndə, bax, vurğu düşür sona. Baxın, heç kim mənasında işlənəndə, vurğu sona düşür. Deyək, kimsə dağdı. Kimsə bilməz Tanrı dağın yaşını. Məsələn, kimsə bilməz. Heç kim bilməz. Topluda da buna aid sual var. Mən dediyimlə onu elə bilərsiniz. Kitabdakından yox. Bir də əvvələ düşə bilər vurğu, birinci ciyə. Kimsə qapını döydü. Kimsə. Biri mənasında. Biri qapını döydü. Bu mənada işləndikdə, yəni vurğu birinci hecəyə düşür. Biri mənasında birinci hecəyə, kimsə mənasında sonuncu hecəyə. Bunu qeyd eləyərsiniz kitabınızda. İstənilən halda əvəzlikdə. Orada isim kimi verilən məlumatı üstünə xətt çək. Sonra. Yazdırmışam. Bu belə. Sonra bir də başqa mən nə deyil. Burada bax, məsələn. Məsələn, elə vəzlər var ki, bunlar düzdür, mənsubiyyət şəkilçilər qəbul edir. Amma bəziləri, qeyr-müəyyən əvəzlərin bəziləri birinci, ikinci, üçüncü şəxsin təki yox, ancaq cəminin mənsubiyyətini qəbul edir. Məsələn, hansılardır? Hamı, hərə, bir də nə idi? Kimi. Bax, məsələn, işlədək hamı sözünü. Duaş deyirik ki, mənim hamım, deyə bilərik, sənin hamım, onların hamısı deyə bilərik, bizim hamımız deyə bilərik, sizin hamımız. İşlədirik necə? Bizim hamımız, sizin hamınız, onların hamısı. Yəni, baxın, cəmlərdə, şəxslərin ancaq cəmində, təkində mənsubiyyət şəkilçisi qəbul etmir. Sonra başqa, bir də, bax, məsələn, iki dənə əvəzlik var, xüsusən onlara diqqət yetirin. Bunun üçün belələ. İki dənə əvəzlik, kim isə, nə isə, bax bu sözlər. Kim isə, nə isə. Bəli, hallanmır, mənsubiyyətə görə dəyişmir. Yəni, bunları bu cür yadda saxlayın, kitabınızda da var. Qeyr-müəyyən əvəzlərdən bu qədər, baxaq nəyə? Sonra nədir burada gələn işarə əvəzlərinə? Bunu da silin. İşarə vəzlərinə baxaq. İşarədə yoxsa təyinə? Təyinə vəzlərə. Təyinə vəzlərə hansılardır? Hərf,
bütün filan ve öz eyni cümle. Cümle biraz düzdür. İndiki dövrdə az işlənir. Yəni elə çox işlənilməz deyil. Cümlə müsəlmanlar, cümlə aləm. Bax bu kimi işlənir. Amma digərləri hal-hazırda da daha çox işlənən əvəzlər, təyin əvəzlər. Təyin əvəzlərin bir də tərinə diqqət edirsiniz. Nə deyir? Əşyanı ümumi şəkildə müəyyən etmək üçün işlərdən əvəzlərə təyin əvəzlər deyir. Əşyanı və yaxud da deyir, ümumi şəkildə təyin etmək üçün işlərdən əvəzlər. Bax, ümumi şəkildə ifadəsi sizi çaşdırmasın. Qeyri-müəyyən deyil, təyinidir. Təyin əvəzlər. Deməli, təyin əvəzlər çox da morfoloji dəyişikliyə uğrayan əvəzlər deyil. Yəni, şəkilçini çox qəbul edən əvəzlər deyil. Hər sözü, bütün sözü, filan sözü. Bunlar o qədər də mənsubiyyət deyim, hal deyim, bunları qəbul etmir. Sadəcə, bunların səsini alın. Biraz səsini çörlər. Zəhmət deyilsin. Hə. Nə dedik? Hə, deməli, təyin əvəzlər dediyi çox da morfoloji dəyişikliyə uğrayan əvəzlər deyil. Hansıdır içərisində ən çox morfoloji dəyişikliyə uğrayan? Öz. Bax, öz əvəzliyi. Öz əvəzliyi mənsubiyyət qəbul edə bilir. Məsələn, özüm. Mənsubiyyət qəbul edən sonra bilir, başlayır hallana bilir. Özüm, özümün, özümə, özümü, özümdə, özümü. Müxtəlif hallar qəbul edir, cümlədə müxtəlif. Cümlə üzvləri kimi işlənə bilir, yəni mübtədə tamamlıq filan. Yəni ismin daşıdığı vəzifələri daşıya bilir artıq, isimləşəndən sonra. Və bir də bir şey də deyim, baxın, biz indi birazdan sonra deyəcəyik, sual əvəzləri bütün əsas nitqisələrini əvəz edir. Öz əvəzliyi də, hətta nə deyirəm, sual əvəzliyi bütün əsas nitqisələrini əvəz edir, hətta əvəzinin özünü belə. Məsələn, əvəzinin özünə biz deyirik ki, məsələn, mən, kim, hər adam, hansı adam, düzdür. Sual əvəzliyini əvəziyə sual kimi veririk. O məqamda əvəz eləyir. Deməli, sual əvəzliyi əvəzinin özünü əvəz eləmiş olur. Bir də sual əvəzindən başqa, öz əvəzliyi, əvəzliyin özünü əvəz eləyə bilir. Bax, cümlədə işlədirik, şəxs əvəzini əvəz eləyə bilər. Mən gəldim, mən sözünün yerinə özümü qoya bilər, özüm gəldim. Sən gəldin, özün gəldin. O gəldi, özü gəldi. Yəni, öz əvəzliyi şəxs əvəzlərini də əvəz edir. Əvəzinin özünü də əvəz edə bilir. Bu baxımdan biraz özəl xüsusiyyəti var. Sonra, təyin əvəzlərdən başqa bir şey varmı? Heç nə. Sonra keçək, nə? Sual əvəzlər. Sual əvəzlər nədir? Bax, sual məqsədilə dilimizdə işlədilən sözlər, ədatları çıxmaq şərtinə. Sual məqsədilə işlətdiyimiz sözlər. Məsələn, isimlərdə kim nə hara, sifətlərdə necə nədir hansı, saylardan neçə nə qədər neçəinci, sonra feillərdə nə etdi, nə edir, nə etmə, nəsə bunlar. Sonra zərflərdən, məsələn, nə vaxt, nə zaman, haçan. Ümumiyyətlə, nitqisələrin hamısının sualı. Nədir? Hamısı sual əvəziyyə. Bax, məsələn, bizi çaşdıran kim deyirik, deyir kim. Sonra soruşur, kim hansının nitqisəsidir. Bir də görsən, deyir isim. Çünki isimi sualdır. İsmin sualı nədir? Əvəzlik. Məsələn, desək, nə edir? Hansının nitqisəsidir? Feil. Bax, görürsən, indi demişəm, bax, feil. Feil yox. Feil yox. Əvəzlik. Əvəzlik. Sonra, məsələn, deyirik ki, necə? Hansının nitqisəsidir? Şükürlər. Əvəzlik. İndi bu belə, yəni bunlar hamısı nitqisələrdir. Hansı nitqisəsini əvəz edə bilər sual əvəzliyi? Bütün əsasın nitqisəsini. Əvəzin özünün sualı var mı bəs? Əvəzin özünün sualı yoxdur. Bəs əvəzi nətər əvəz edir? Başqa nitqisəsinin sualını veririk. Onsuz da başqa nitqisəsinin sualı deyəndə həmin sual nədir? Hansı nitqisəsidir? Əvəzlikdir. Elə bunun özün əvəzlikdirsə, əvəziyə də kim deyə bilirik də? Deməli, əvəzliyi də əvəz edir. Yanıltma sifasını danışdıq, amma eybi yox. Sonra keçin işarə əvəzlərinə. İşarə əvəzləri hansılardır? O, elə, o, bu, elə, belə, həmin. Baxın, bir dənə bir şeyə diqqət yetirək. Deməli, işarə əvəzləri işarə məqsədindən işlədir, düzüm. Bizi çaşdıran əsas məsələlərdən biri o əvəzliyidir.
Niye? Çünkü biz onu bayağı harda gördük. Şəxs əvəzlərində. Şəxs əvəzi ilə işarə əvəzini necə fərqləndirək? İşarə əvəzi ilə olanda sifət əvəzi. Bax, bir dənə rahat. Hansı? Hansı? Bir də nə sual verə bilərik? Kim? Kim və yaxud da nə də? Fərqi yoxdur. Necə nəcür hansı? Bir də kim nə? Əgər sifətin sualına cavab verərsə, necə nəcür hansı sualına cavab verərsə, o zaman işarədir. Yox, əgər isminin sualına cavab verərsə, o zaman şəxsdir. Bu, o əvəzini bu cür fərqləndirir. Yalnız sualına görə. Cümlədə gördüyü, məsələn, deyirik ki, o kitab mənimdir. Hansı kitab? Deyirik ki, hansı kitab, düzdür? İşarədir. Deyirik ki, o mənim kitabımdır. Nə? O. Şəxsdir. Düzdür? Də, kitaba o demişik deyə. Bunu işarə götürmür ya, bizi çaşdırmaz. Əsas sualıdır. Kim, nə sualına cavab verdisə şəxs, necə, nə cür, hansı sualına cavab verdisə nə? Sonra baxın, elə belə sözlərinə baxın. Bax, amma mən sizə bir dənə şey deyim, elə belədən qabaq. Bu əvəzi isə fərqi yoxdur. Yerinə qoya bilərik də, düzdür. İşlədə bilərik. Bax, məsələn, işlədə bilərik necə? Bu kitab, bu mənim kitabımdır. Bunun hansı şəxs, hansı işarədir? Hansı, birləndə görüm, hansı şəxs, hansı işarədir? Mən deyim. Hə, bunun, nə? İkisi də işarədir, bəli. Çünki bu əvəzinin şəxs əvəzi variantı yoxdur. Kim sualına cavab versə də, nə sualına cavab versə də, hallansa da, cəmlənsə də, keflənsə də, nədir? İşarədir. Məsələn, bu belə. Həmin əvəzliyi də sifət əvəzi eləyir. Aha. Biz elə belədən danışdıq ki, yox. Elə beləyə baxaq. Elə belə əvəzliləri, qoyun biraz bu lövhəni təmizləyim, ən gözəlim. Hə. Elə belə əvəzliləri. Feilin və yaxud da ismi yanında işlənməsinə asılı olaraq nəyə əvəz eləməsinə baxaq. Və deyirik ki, elə danışma. Elə adamlar tanıyıram. Deməli, birinci cümlədə elə sözü nədir? İşarə vəzi. Bəs ikinci cümlədə nədir? Elə necə? Niyə demirsiniz zərfdir? Birinci cümlədə feylin yanında gəl var. Nə yaxşı, bayaqdan fikirləşirsiniz ki, onu soracaqam elə. Hazırlamışdı dedəniz. Deməli, baxın, feylin yanında gəldikdə zərbi əvəz edən işarə əvəzi idi. İsmi yanında gəldikdə sifət əvəz edən işarə əvəzi idi. Amma biz buna zərf deyə bilmərik. Çünki əvəzlikdir. Əvəzi əvəz eləyər. Bayaq dedik. Onun sualına cavab verər. Onun yerində işlənər. Onun suyunu içər. Onun çörəyini yer. Amma əvəzlikdir də bu. Onun qaloşlarını yer geyinər. Amma onun yerişini yerə bilməz. Deməli, hansının qisəsini əvəz eləyirsə, bax, feylin qarşısına gələn əsas zərfdir. Zərfə əvəz elədi burada. Cümlədə də zərflik oldu. Necə danışmaq? Amma götürəndə əvəzi götürür. Yəni, elə belə sözləri heç vaxt nə zərf olmur, nə də nə olmur, sifət olmur. Bu belə. Sonra həmin əvəzi də sifət əvəz eləyir. Bax, yalnız sifət. Hətta o əvəzi də belə. Yalnız deməyək, istisna məqam ola bilər. Məsələn, deyə bilər ki, Elşən birinci sinifdə oxuyur, Əkrəm də həmin sinifdə oxuyur. Baxaq, Elşən birinci sinifdə oxuyur. Oxuyur. Sonra, məsələn, Əli də həmin sinifdə oxuyur. İndi burada həmin sözü nəyə əvəz eləyib? Çünki biz əvvəlində cümləyi işlətdik. Beşinci sözünü. Birincidir, beşincidir. Hə, birinci sözünü. Birinci sözünü əvəz eləyib. Birinci sözünü əvəz eləyirsə, deməli, sayı əvəz eləyir. Həmin deyəndə biz nəyə nəzərə tutmuşduq? O məqamı çıxmaq şərtindən təbii ki, bu məqamlar olanda cümlə daxilində başqa. Amma ümumən sifət əvəz eləyir. O əvəzliyi də belədir. İşarə əvəzliyi kimi, axı biz işarə əvəzliyi kimi dedik, ancaq necə nəcür hansı sualına cavab verir. Necə nəcür hansı sualına cavab verirsə, deməli, nəyə əvəz eləyər? İşarə, sifəti. Sifəti yalnız.
Yəni ismi əvəz etməz o işarə əvəzi. O şəxs əvəzi yox, ha, o işarə əvəzi. Keçək mi? Deməli nəyə? OB əvəzlərindən sonra vergül məsələsini. Tələsmə, 5-cə dəqiqə azalım, gələriz. Deməli, OB əvəzlərindən sonra OB əvəzlərindən sonra cümlədə vergül məsələsinə baxaq. Qısaca deyəcəm, kitabınızda uzun uzadı, düzdür, qarışıq da yazıb. Ehtiyac yoxdur, bir dənə buna baxın. Deməli, biz OB əvəzlərinə düzdür, hallanmış formasını demirəm, onu qoyuram qırağa. Təbii ki, orada vergüldən istifadə etmirik. Amma cümlədə, cümlənin OB əvəzi, yəni bu formada işlənəndə bəzən vergül qoyulur, bəzən də qoyulmur. Birinci növbədə nə edirik? Baxın, sual veririk, kim? Bir də nə? Bir də ola bilər cümlədə necə? Nə cür? Bir də hansı? Bax, bu, bu suallardan birinə cavab versin. Ya o əvəzinə kim sual verə bilərik, kim və yaxud da nə? Ya da necə, nə cür, hansı sualına cavab verə cümlə daxilində. Deməli, biz necə, nə cür, hansı sualına cavab verəndə vergül qoymuruq. Bunu tamam unuturuq. Əsas məsələ lazım olan bizə budur. Kimlə nə sualına cavab verəndə vergül qoya bilərik. Amma, amması var. Özündən sonra mütləq baxmalıyıq. Özündən sonra nə gəlməsin? Əvəzlik. Feil, köməkçinin tiksəsi, sonra bir də modalını yazıram. Baxın, köməkçinin tiksəsi, əvəzlikdə istisna yoxdur. Nə əvəzlik olur olsun, əvəzlik gəldisə vergül qoyulmaz. Feildə nə var? Feili sifət. Sonra köməkçinin tiksəsində modal yazıram. O qədər. Deməli, necə yadda saxlayırıq? Bax, kim nə sualına cavab verəndə vergül qoyuruq. Bax, məsələn, işlədirəm burada da. Bura, o, bizə gəldi. Bizə. O, bizə gəldi. Nə etdi? Gəldi. Sual verdim. Kim? Düzdür. Amma, bax, yenə deyirəm. Necə sualına cavab vermədi ki? Kim sualına cavab? Vergül qoya bilərik, düşünə bilərik. Amma özündən sonraya baxırıq. Əvəzlik varmı? Vergül qoymuruq. Və yaxud da deyir ki, o, dünən gəldi. Nə etdi, gəldi, kim? O. Özündən sonraya baxırıq. Dünəndir mi? Yəni, əvəzlik yox, feil yox, köməkçinin tiksəsi yox. Vergülünü qoyuruq. Və yaxud da deyirik, o, o kitab mənimdir. Sual veririk. Hansı kitab? Bəri başdan şərt ödəmədi. Birinci şərtimiz nədir? Kimlə sualına cavab versin. Amma kimlə sualına cavab verəndə də dərhal vergül qoymuruq. Özdən sonraya baxırıq. Əvəzlik olmasın, feil olmasın, köməkçinin tiksəsi olmasın, vergülünü qoyaq. İndi yazıram bir dənə də. O ki, hamısını oyuna yazdım sonra. O ki, mənə tanış gəlir. Tanışdır. Hə. Deməli, kim o? Kim verdi sualını? Amma ədat var. Vergül qoymaq olmaz. Bəs yaxşı, belə bir cümlə. O o əlbəttə gələcək. Nə edəcək gələcək? Kim o? Vergül qoyaq. Bax, sınası var idi axı. Köməkçinin tiksəsi işlənib. Amma modal sözdür. Modal sözündə İndi biz bu vergüləri niyə qoyuruq burada? Modal sözü. Yəni bu o bunun vergülü deyil. Modal sözünün vergülüdür ki, hər kitabın vergül qoymalı. Bəs belə bir cümlə işləsək? O sanki. O sanki alimdir. Deməli, alimdir. Kim o? Vergül qoyaq, modal söz işləyir. Bu modal söz vergül tələb eləyən modal söz deyil. Sanki elə bir güya. Orada özü tələb etmir də. Bayaq dedim, axı, bu modal sözün vergüldür. Amma burada özü tələb etməyən, vergül tələb etməyən modal söz işlətmiş. Deməli, vergül qoymaz. Sonra, məsələn, deyirik ki, o, oxu, necə deyək? Hə, oxuyan şagirddir. Şagirddir. Kim? O. Vergül qoyaq. Çünki
Feildən istisna var idi, feili sifət dedik bayaq. Bax, feili sifət. Feili sifət işlənir. Deməli, vergi qoyuruq. Feillərdə başqa feillər işlənsəydi qoymazdıq. Məsələn, desəydik ki, o çatanda kövrəldi. Nə etdi kövrəldi? Kim? O. Feil bağlama var, vergi qoymaq olmaz. Bu belə. Bir də bir məqam var, onu da diqqət yetirək. Deməli, ola bilsin ki, cümlə daxilində biz eyni sualın həm kim nə, həm də necə nə cuhan sualını verə bilərik. Deyərik ki, o o divanda əyləşdi. Mən burada kimdə deyə bilərəm? Hansı divanda da deyə bilərəm, düzdür? Yəni buna həm kim sualı verə bilərik, həm də hansı sualı verə bilərik. Yəni, bu məqam əslində, bunu bizə verib deyə bilməz ki, burada vergül qoyaq mı, yoxsa yox? Suallarda da sarır ki, hansı cümlədə vergül qoyula da bilər, qoyulmaya da bilər. Və yaxud da sarır ki, hansı cümlədə vergül, iki cür düşünmək olar, bəli. Bax, burada vergülü biz qoysaq da düzdür, qoymasaq da düzdür. Çünki kim sualını verəndə qoyuruq, hansı sualını verəndə qoymuruq. Belə məqamlara da diqqətli olaq, yəni iki cür düşünmələr olmaz. Bir də, uşaqlar, bir dənə istisna, bir istisna demeyim, daha doğrusu bir məqam var. Mən onu bir dəfə bir testə hazır salmışdım. Bir testə salmışdım, məndən də sonra yayıldı bütün Azərbaycana. Həqiqətən. Bax, belə bir məqam var. Bax, məsələn, deyə bilər ki, bizə, o, mən, Əli, ova getdi. Düzgündür bu, vergül qoymaq. Niyə? O, mən həmcinsəm. Bu bizim o, bu əvəzinə görə vergülümüz deyil. Bu, həmcins üzvlüklə bağlıdır. Bir də ola bilər ki, işlətsin belə, əlavə kimi. Məsələn, desin, o, mənim dostum tələbədir. Axı biz əlavədə əsas tri qoyuruq, düzdür. Amma vergül də qoymaq səhv deyil də, düzdür. Mən burada vergül də qoya bilərəm. O, mənim dostum, tələbədir. Burada vergülün qoyulması düzgün daha belə məqam. Çünki bu əlavədir. Bu, bayaq ki, mübtədiyə görə vergül deyil. Biz bayaq mübtədiyə görə vergül qoyduq. Mübtədadır və özündən sonra feil yoxdur, əvəzlik yoxdur, köməkçinin ixtisası yoxdur, vergülün qoyduq. Burada amma, bax, əvəzlik işlənib. Amma yenə vergül qoyuruq, çünki cümlə özünün əlavəsinə aid vergüldür. Belə, yenə nəsə qalsa da, danışarıq da. Yeyib yatmaq.